Paşinyanın mövqeyini dəyişəcəyi az ehtimal olunur. Demək olar ki, hətta o ehtimal sıfıra yaxındır. Çünki Paşinyan mahiyyət etibarilə 2018-ci ilin hakimiyyətə gəldikdən bəri zaman-zaman Rusiyadan strateji asılıq azaltmağa çalışır. Və açığı 2018-ci ildə onlar hakimiyyətə gələndə bu tezisindən gəlmişlər ki, Ermənistanın suverenlik qıtlığı var. Və bu suverenlik qıtlığını aradan qaldırmaq lazımdır. Və Paşinyan dövründə bəli, Ermənistan Moskvadan asılıq dərəcəsi azalıb, lakin əvəzində Ermənistanın Parisdən asılılığı artıb, Ermənistan Brüsseldən asılılığı artıb, Ermənistan Vaşinqtondan asılılığı artıb. Bu bir başqa mövzudur. Lakin Paşinyan mövqeyini dəyişməyəcək. O ki, qaldı rusların strategiyasını, ruslar 2018-ci ildə Ermənistanda çox çətin bir çağırışla üz-üzə gəliblər. Ermənistan hakimiyyətinə təzyiq edə bilmirlər, Ermənistan cəmiyyəti narazı qalacaq. Ermənistan cəmiyyətində kifayət qədər dayaqlarını itiriblər. Və təzyiqi gücləndirsələr, Ermənistan cəmiyyəti daha böyük ehtimal itkisinə məruz qalacaqlar. Lakin Paşinyan... Yəni, hökumətlə yox, cəmiyyətlə bəli, hazırda çalışırlar. Bəli, hökumətlə bəllidir. Yəni, hökuməti sevmirlər və imkanları olsa, Ukrayna və Gürcüstan etdiklərini böyük məmnuniyyətlə təkrarlayarlar. Lakin hələlik bunu etmək imkanları yoxdur. Lakin Paşinyan iqtidarına təzyiq etmədikcə də Paşinyan iqtidarının anti-Rusiya tendensiyası güclənir. Biz bilirik Roma statunu. Artıq ratifikasiya etdi ki, Putin ayağı Ermənistan torpağına dəyməsin hal-hazırki şəraitdə. Bu ağır bir zərbə idi və ikincisi bunun ideoloji tərəfləri də var. Qərb üçün Ermənistanda Rusiyanı məğlub etmək bir ideoloji qələbədir. Yəni KTMT-nin üzvü, Rusiyanın strateji müttəfiqi, təsəllü edin ki, xarici sərhədlərini Rusiya qorduğu ölkədə onlar inqilab etdilər və belə deyək, öz adamlarını hakimiyyətə gətirdilər. Bundan son vaxtlar biz Rusiya üzərində bu cür ideoloji qələbəni müşahidə etmirik. Bu baxımdan Qərb çox ciddi şəkildə Paşinyan iqtidarını dəstəkləyir və qoruyur. Və ruslar da burada artıq uzun müddətli seçim eləyirlər. Bilirsiniz, qaz qiymətləri dəyişmədi. Təsəvvür edin ki, cəmi 164 dollara satırlar qazı və bu olduqca ucuz qiymətdir. Yalnız Belarus ucuz qiymət alır. Bütün dünyada Rusiyadan ikinci ucuz qiymətə qaz alan Ermənistan Respublikasıdır. Bu ikincisi bir neçə kimyəvi kombinatı yenidən qurmağa çalışırlar. Atom elektrik stansiyalarına sərmayə qoyurlar və müəyyən qədər ixraca imkan verirlər, sonra saxlayırlar və ehtiyatlı yanaşırlar. Bəli, öz güclərini göstərirlər. Cəmiyyətdə bir onlara qarşı anti-Rusiya əhval-ruhiyyəsi güclənməsin. Bu əhval-ruhiyyə qismən var hazırda. Qismən var, bəli, qismən var və əgər bu olmasa, əlbəttə Paşinyan öz mövqələrini heç cür qoruya bilməzdi. Bununla bağlı, bu Rusiyanın 30 illik siyasi səhvidir və o cümlədən hər nə qədər Rusiya siyasi rəhbərliyi özlərinin strateji uzaq görənliyindən də danışdılar. 2018-ci ildə Paşinyanın hakimiyyətə gəlməsi və onu indiyə qədər qoruyub saxlanması Rusiyanın strateji məğlubiyyətidir. O bir başqa məsələ ki, ruslar daha uzaq gedən siyasət yürüdülər. Bu, Gürcüstandakı siyasətin təxminən analogiyasıdır ki, bunu Ermənistanda tətbiq eləyəcəklər. Bu, Paşinyanı seçkilərdə məğlub etməkdir. Məhz bu perspektivi nəzərə alaraq, yaxud da ki, parlament seçkilərində müxalifətli daha da gücləndirməkdir ki, mərkəzi hakimiyyət qərar qəbul etməsin. Yaxın 3-5 il üçün hesablanmış strategiyadır və bu strategiya çərçivəsində Ermənistana yumuşaq təzyiq edilir və daha çox Ermənistan xalqına mesajlar ünvanlanır, nəinki siyasi hakimiyyətə mesajlar ünvanlanır. Sadəcə Paşinyan komandasında Rusiya təsirini saxlayan bir nəfər belə yoxdur. Bir mənalı şəkildə hamısı qərb yönümlüdür və nəinki qərb yönümlüdür, hamısı bilavasitə ABŞ yönümlü və ABŞ-ın kəşfiyyat xidmətlərinə çalışan bəli, bir çox şəxslərin də olduğu belə fikirlər də, belə fikirlər də var. Təbii ki, bu bəli. Təsdiqlənmiş bir məlumat. Bəli, belə fikirlər də var. Yəni, bu baxımdan yalnız 1-2 nəfər olsaydı, biz deyərdik ki, bəli, bu strateji kurs dəyişə bilər. Lakin bu strateji kursun indiki halda xüsusi force major baş verməsə, dəyişəcəyini gözləmirik. Rusiya əlbəttə bu mesajlarla, hətta mən düşünürəm ki, Ermənistan cəmiyyətində jestlərlə də gələcək seçkilərə hazırlaşacaq.